Qarşımda çox çılğın və emosional bir ailə görürəm. Yəni, bəzi pis fərdişləri var idi. Biz ora qatil kimi getməmişik. Varın dibində 50 cəmətə qulaq asır, görürüm nə danışırlar. Bir dəfə də gözləyirəm, özləri etiraf eləməsə, mən gəlib orada gəlmişəm, sadəcə o etiraf açdıracaq o işi. Kənanı qardaşı öldürür. Bəlkə elə Nicat da bilirdi. Paltarı Savalan mı götürüb? Sizin içinizdə ən səmimi Sarvandır. Sarvan bu ailənin danışmadığı bir çox şeyləri mənə danışdı. Sarvan elə şeylər danışdı ki, özüm belə hörümçək torunun içərisindən çıxmağa çalışıram.